Selamun aleyküm. Görünen yer Ferruhçen dedi. Bu sarı işareler Ermeni postlarıydı. Bu gördüğünüz yüksəklik Fərrux kəndinin arxasında yerləşən yüksəklik. Tək bu yüksəklik deyil, bunlar hamısı bir silsilədir, yüksəklik silsiləsidir və ucu Kəlbəcərə kimi gedib çıxan bir yüksəkliklərdir. Yəni gizli yolundan hər cür burada silah, sursat, terörist, partizan savaşı aparılmağa uyğun ərazilər və bu yüksəklikləri hamısının qarşısında duran bir balaca 25 evlik ermənilər yaşayan Fərrux kəndidir. Martın 25-də Azərbaycan Silahlı Qüvvələri bu yerdə yerləşən bu hərbi postları buradan çıxmağa məcbur elədi. Kəndin yaxınlıqdakı yolundan bu dağlara qalxdı. Bu gördüyünüz yüksəkliyi və bu hissəni nəzarətə götürdü. Hal-hazırda da ordumuzun nəzarətindədir. Kənd əhalisinə öz kəndinə belə qayıtmağa icazə verilir. Kim yaşamaq istəsə yaşasın. Rus sülh məramlılar öz həqiqi sülh vəzifəsini yerinə yetirməyə burada başlayıqlar. Bəli, məndən Fərrux kəndi və ətrafına aid görüntü istəmişdiniz. Bu hal-hazırda bu yerlərdə ordumuz yerləşir və bu da Pirlər kəndidir. Pirlər kəndində də biraz ondan artıq evlər var. 50-yə yaxın ev var burada. Bu qədər, sağ olun, salamat qalın.